Rusiya Odessanı bombalamağa hazırlaşır. Yeni Avaz.com haber verir ki, bunu Ukrayna Prezidenti Volodymyr Zelenski yeni yaydığı video müraciətdə deyib. Odessanı bombalamağa hazırlaşırlar. Odessa, Ruslar həmişə Odessaya gəliblər. Onlar burada həmişə isti və səmimi münasibət görüblər. İndi nə? Odessaya bomba, Odessaya artilleriya, Odessaya raketlər. Bu tarixi bir cinayet olacaq, deyə o bildirib.